Salam, hər vaxtınız xeyir olsun. Növbəti yoxlayacağımız avtomobil 2023-cü il olan Hyundai Grandeur 1.6 benzin plus hibrid motor. Qabaq park radarlar yerində, məsafə sensoru mövcuddur. 360 kamera mövcuddur. Gördüyümüz kimi şimşək disklər deyirlər. Tərtəmiz, əla vəziyyətdə. Təkərlər təzə vəziyyətdə. Head-up display mövcuddur, panorama lük mövcuddur. 360 kamera qeyd etdiyimiz kimi yerində, açarsız daxil olma, kör zona, qara dəri salon, oturacaq yaddaşı yerində. Gördüyümüz kimi monitor, 2 ədəd açar mövcuddur maşında, kart mövcuddur və açar vasitəsilə maşının irəliyə doğruya, daha doğrusu irəliyə geriyə hərəkəti mövcuddur. Maşın tam olaraq bez kraska maşındır. Arxa diskdə də zədə yoxdur. Təkərlər əla vəziyyətdə. Park radarlar yerində. Stoplarda, yəni stoplar işlək vəziyyətdədir. Heç bir zədələnməsi yoxdur. Və gördüyümüz kimi sağ tərəfdən də maşın tərtəmiz, əla vəziyyətdə. Təkərlər təzə vəziyyətdə. Burada da güzgüdə heç bir zədələnmə yoxdur. Və maşın heç bir xərc tələb etmir, tam əla vəziyyətdədir.